Son günlər Telegram Messenger'ində Hamster Combat Bot kriptovaluta oyunu geniş marağa səbəb olub. Hətta ölkəmizdə də geniş auditoriya kütləsi olan kriptovaluta oyunu artıq sosial şəbəkələrin əsas müzakirə mövzusuna çevrilib. Sözü gedən məsələnin geniş vüsət alması isə son illərdə halında alan kriptovalutalar və onlardan əldə edilən qazanc mövzusunu yenidən gündəmə gətirib. Yeni Çağızla söhbətində iqtisadçı ekspert Natiq Cəfərli deyib ki, kriptovalutalar ciddi spekulyativ aktivdir. Onun sözlərinə görə kim bu spekulyasiya ilə məşğul olub müvəqqəti şəkildə tez bir zamanda pul qazanmaq istəyirsə, bu onlar üçün mümkündür. Ümumiyyətlə, kriptovalutalar həddindən artıq ciddi spekulyativ bir aktivdir. Yəni, kim spekulyasiya ilə məşğul olub müvəqqəti və tez pul qazanmaq istəyirsə, bu mümkündür. Amma ümumilikdə götürəndə heç bir dayanıqlığı olmayan, arxasında ciddi bir iqtisadi gücü olmayan bir spekulyativ aktivdir. Və kriptovalutaların yeganə üstünlüyü hələlik anonim olmasıdır. Amma indi dünyada mərkəzi banklar, Avropa Birliyi, Amerika Birləşmiş Ştatları kriptovalutalarla bağlı regulativ aktlar hazırlayır. Əgər bu gizlilik və anonimlik aradan qalxsa, kriptovalutalara güvən və yaxud da onlara tələbat da kəskin azalacaq. Bugün dünyada kriptovalutalardan daha çox, məsələn, Rusiya sanksiyalardan yan keçməyə istifadə olunur, kriminal elementlər istifadə olunur, narkotrafikdə istifadə olunur. Bu artıq ölkələri narahat edir. Yəni, bu nöqtəyi nəzərdən baxanda, yəni strateji baxsaq məsələyə, kriptovalutaların spekulativ aktiv kimi gəlir gətirilməsi mümkündür. Yəni, insanlar bundan pul da qazana bilərlər. Amma perspektivi çox pis görünür açıqı. Yaxın gələcəkdə, əgər regulativ aktlar qəbul olunsa, kriptovalutaların ümumiyyətlə gündəlikdən çıxması da mümkündür.